Mübariz Məsimovdan İstanbulda yaşayan həmvətənimizdən iş adamından xəbər var. Mən Rusiyadan gələn və Türkiyənin indiki vəziyyətindən istifadə edərək burada yerləşmək isteyen rus zənginlərinin bu vəziyyətini dəstəkləmirəm. Bunu Türkiyənin Rusiyaya sanksiyalara qoşulmamasından istifadə edib Türkiyəyə axan gəmlərini, yahtalarını və pullarını Türkiyəyə köçürən oligark zənginlərə münasibət bildirərkən İstanbulda yaşayan Azərbaycanlı iş adamı Mübariz Məsimov xural.com-a bildirib. Xuralın verdiyi özəl eksklüziv informasiyada Mübariz Məsimov deyib: "O zənginlər, o liqatlar bizə heç bir zaman yaxşı baxmayıblar. Hər zaman Ermənlərin yanında olublar. İndi bu adamların yaranan vəziyyətdən istifadə edib Türkiyəyə axışmasına və burada özlərinin lobbilərini qurmalarına yaxşı baxmıram. Hər zaman öz maraqlarını təmin etməyə çalışacaqlar və bunların nə Türkiyəyə, nə də bizə bir faydası olmayacaq. Mübariz Məscimov ümumiyyətlə öz dövlətlərində xalqın cibinə girərək onun milyonlarını oğurlayan istənlən ölkənin iş adamlarına yaxşı baxmadığını deyib. Gərək bütün zənginlərin pullarının mənbəyi soruşulsun və xalqın pulunu oğurlayanlar elə də rahat olmasınlar deyib Mübariz Məscimov. Doğrudan da gerçəkdən də <coughs> Türkiyə risk qaldı, başına bir e, qançanağı götürdü və Rusiya qarşı embargoya girmədi. Bunun üçün Türkiyənin müxtəlif səbəbləri var. Rusiyanın sönməsini istəmir. Rusiya sönərsə, Qərb və Avropa, Amerika baş dolmaqla Türkiyənin üzərinə gələcək. Türkiyə ikili ailə seçkilik var. Türkiyəyə qarşı ikili standartlar var. Türkiyə buna görə özəl qayğıları var və Türkiyə sanksiyalara qoşulmadı. Azərbaycan da bir çox sanksiyalara qoşulmayıb. Amma Türkiyə dünyanın əsas dövlətlərindən və İstanbul boğazı, okeanlar, dənizlər baxımından bir cənnətə çevrildi həmin olaqlar üçün. <coughs> Nəydi onun adı? Bu təzə Putinin yanından Çubays. Çubays qaşdı. Nə bilim Khodorkovsky, Yahudi mənşəli iş adamlarına müraciət etdi ki, ya mübarizə ya Putinin düşmən olun, ya Putinin yanında olun. Əks təqdirdə biz düşmənik. Yəni indi bütün bunların içərisində bizim bir Vahid Ələkbərov kimi oradan Barselonadan o gəmsini bir o pirat dəniz qulduru kimi qaçırdı, gəldi Monteneqroyə, Monteneqroyu da qaçdı, gəldi Bodruma. Yəni bütün bunların hamısının Türkiyəyə yığılışması əcəba Türkiyəyə və Azərbaycanla yaxşı nə səfər edirmi? Əslində Mübariz Məslimova razlaşmaq mümkündür, çünki Buluşlar hamısı gəlib orada öz lobbilərini yaradacaqlar, öz işlərini yaradacaqlar, öz mafiyalarını yaradacaqlar. Biz zaten onu müəyyən eee məqamlarda da bilirik. Əlavə bir rus mafiyası yaranacaq, əlavə bir rus sərmayəsi gələcək. Eee və o sərmayə nəhayətində bizim əleyhimizdədir, çünki bunlar həmişə Ermənlərlə zaten bir yerdə işləyiblər. Zaten Rusiyada olanda nə olub ki, bizim elə mənim Bizim oliqarların həyatı haqqında və oliqarlar haqqında eşitmişəm ki, bizim Azərbaycanın hətta Burax əluslar. Bizim Azərbaycanlıların belə ən yüksək oliqar xeyallarının ən yaxınında yörəsində ermənlər işləyir, ermənlərlə haşır neşirdilər. Ailələrini belə onlara əmanət edirlər, canlarını belə onlara əmanət edənlərimiz var. O baxımdan təbii ki, Rusiyada Rusiyanın iş adamlarının Türkiyəyə axışması eləcə də Elə e, digər ölkələrdən bu iş adamlarının və bu sərmayələrin Türkiyə axışmasının Türkiyə üçün bir problemi ola bilərmi deyə düşünürəm mən də. Və Suriyadan gələn qaçqınlar artıq Türkiyədə ciddi-ciddi problemlər yaradır. <coughs> İstanbula gedirsən, ümumiyyətlə elə bilisən ki, bir, bir Suriyalı, bir Ərəb şəhər. E, ümumiyyətlə hər cür narahatlıq gətiriblər. Yəni təbii ki, bu millətlərin hamısına aid olunmasa da, hər cür narahatlıqlar var, qarşıdurmalar var. Buna bir gərək varmı? Hər halda Mübariz Mənsimovun düşüncələrinə görə bu yanlış bir addımdır və onların Türkiyə gəlməsi də yanlıştır.